Deməli bu bizdə burada belə bir iş var, hansını ki 2 il öncə eləmişik. Açın zəhmət olmasa həmin o söylədiyim doldurbar sistemi işte aşağı və yuxarı əng və çənə. Həmin dişlərin içində karkası var. Bu balkanın üstünə oturub qıfıllarla birlikdə belə sabit fiksasiya olunur. Və pasiyent çox rahatlıqla qida qəbul edir. Hər bir işi bağlayın, zəhmət olmasın. Bu vəziyyətdə stabil bir protezlər əldə edirik.